Salam. Bugün 2011-ci il ikinci qrup variantlarının suallarına baxırıq. 101-ci sualdan başlayaq. 101-ci sual. Bizdən ifadənin qiymətlər çoxluğunu soruşur. Bunun üçün sinus x-in aldığı tam qiymətləri yerinə qoyub cavablara baxacağıq. Sinus x, yəni modul sinus x 0 və 1 aralığında qiymətlər alır. 0 ilə 1-in özündə alır. Bir dəfə sinus x-in yerinə 1, bir dəfə 0 qoyub cavab almağa çalışırıq. Sinus x bərabər 0 olarsa İfadənin qiyməti 8. Sinus x bərabər 1 olarsa 4 olur. Deməli, ifadə 4 və 8 arasında qiymətlər ola bilər. Yəni, B variantı. 102-ci sual. Hündürlüyü 6, apofemi 10 santi olan düzgün 4 bucaqlı piramidanın oturacağının perimetrini tapın. Əvvəlcə düzgün 4 bucaqlı piramidanı yazıq. Deməli, bizə piramidanın hündürlüyünü verib 6 santı. Apofemini verib 10 santı. Apofem tərəfdən oturacağa çəkilən perpendikulyardır. Uzunluğu 10 santı verilib. Belə xətti birləşdirsək əgər, bura 90 dərəcə olacaq. Pifaqor teoreminə görə buranın uzunluğu olacaq 8. Bu katet 8 olarsa, buradan buraya kadar mesafede olacak 8 ve oturacağın tarafı olacak 16 santi. Bizden ise oturacağın perimetrini soruşur. 16 vurulsun 4, beraber 64. Yani D variantı. Düzgün 4 uzaklı piramide olduğu için oturacağın tarafları birbirine beraberdi. 103. sual. Əvvəlcə hasilin cəmə çevrilmə düsturunu tətbiq edirik. Olur 2-də 1 vurulsun kosinus alfa minus beta, yəni kosinus 3 alfa bölü 2 çıxılsın alfa bölü 2. Bu da bizə verəcək kosinus alfanı. Çıxılsın kosinus alfa plus beta, yəni 3 alfa bölü 2 üstə gəlsin alfa bölü 2. Bu da bizə verəcək kosinus 2 alfa. Bərabərdir mənfi 2-də 1. Hər tərəfi 2-yə vursaq, kos alfa çıxılsın kos 2 alfa. Bərabər mənfi 1 alırıq. Kosinus 2 alfanın əvəzinə 2 kosinus kvadrat alfa çıxılsın 1 yazırıq. Qarşıda mənfi olduğu üçün müsbət çevrilib olur mənfi. Mənfi isə çevrilib müsbət olur. Kosinus alfa olduğu kimi qaldı. Bərabər mənfi 1. Ondan sonra hər tərəfi mənfi 1-ə vursaq, sol tərəfdə alınacaq 2 kosinus kvadrat alfa çıxılsın kosinus alfa. Çıxılsın 1, bərabər müsbət 1. Bizdən isə 3 vurulsun, 2 kosinus kvadrat alfa çıx, kosinus alfa çıx 1-in qiymətini soruşur. Mötərizənin içərisindəki ifadə bərabərdir 1-ə, 3-ü də 1-ə vuranda alınır 3, yəni D variantı. 104-cü sual. Tənliyi həll edin deyir. Əvvəlcə modul x minus 3 olduğu kimi qalır. Kənardakı modulu atırıq. Plus 4 bərabər müsbət 8. Bir dəfə modulda x minus 3. Plus 4 bərabər mənfi 8 yazırıq. Buradan modulda x minus 3 bərabər 4. Buradan isə modulda x minus 3 bərabər mənfi 12 alırıq. Modul ifadə heç vaxt mənfi ola bilməz. Onun üçün bura baxmırıq. Bu tənliyi həll edirik. Buradan x minus 3 bir dəfə olacaq müsbət 4. Bir dəfə də x minus 3 bərabər mənfi 4. X bərabər 7, X bərabər mənfi 1. Bizdən də həllərini soruşur, cavab oldu mənfi 1 və 7. A variantı. 105-ci sual. Sinifdəki oğlanların sayını 30% artırıb, qızları isə 75% azaltsaq. Oğlanların sayını X qeyd edirik, qızların sayını isə Y. Oğlanların sayı 30% artarsa, X-in üzərinə x-in 30%-ını gəlirik. Bu da edəcək 1,3x. Qızların sayı 75% azalarsa, y-dən 0,75 y-i çıxırıq. Qalır 0,25 y. Və deyək ki, uşaqların sayı dəyişməz. Uşaqların sayı dəyişməzsə, deməli x plus y
bərabərdir 1.4 x üstəgəlsiz 0 tam 125 y. Yəni x plus y bərabərdir 1.3 x plus 0 tam 125 y. Buradan x-i sağ tərəfə atsaq, sağda olacaq 0.4 x bərabərdir 0 tam 75 y. Rahat olması üçün hər tərəfi 10-a vura bilərik. Daha doğrusu 100-ə vura bilərik. Hər tərəf 100-ə vursaq alınacaq 30x bərabər 75y. Sonra hər tərəfi 15-ə ixtisar eləsək 5y bərabər 2x alırıq. Və bizdən sinifdəki şagirdlərin ən azı neçə nəfər olduğunu soruşur. Sinifdəki şagirdlərin sayını tapmaq üçün x-in və y-in yerinə elə ədədlər qoymaq lazımdır ki, 0 tam %75y-lə 0 tam 3x tam ədəd olsun. Hər ikisinin tam ədəd olması üçün y 4 ola bilər, ən kiçik. Y-in yerinə 4 qoyanda 4 vurulsun 0 tam 175, yəni 3 bərabər 0.3x alırıq. X də bərabər olur 10-a. Ən kiçik soruşduğu üçün x-i 10 götürürük. Y də bərabər 4. Deyə bilərsiniz, bunları ixtisar edib niyə 5 və 2 götürməyək? Əgər y-i 2 götürsək, deyək qızların sayı 75% azalar. 2-nin 75% edir 1.5. 2 1.5 qədər azalsa qalır 0.5. Uşaqların sayı 1.5 və yaxud 0.5 ola bilməz. Onun üçün 2 ilə 5-i götürürük cavab olaraq. Ondan 4-ü götürürük. Yəni 2 ilə 5-in misillərini yerinə qoyub hesablayacaq. 10 nəfər oğlan, 4 nəfər qız. Cavab doldu 14 şagird. Yəni A variantı. 106-cı sual. 106-cı sualda tənliklər sisteminin həllini soruşur M-in hansı qiymətində. Əvvəlcə aşağıdakı hissəyə görə X-in yerinə A, Y-in yerinə 3A qoyub hesablayırıq. A çıxılsın 9A bərabər 8, A bərabər mənfi 1 alırıq. Ondan sonra yuxarı hissədə X-in yerinə A, Y-in yerinə yenə 3A qoyuruq. Olur 4A çıxılsın 3A, M bərabər mənfi 10. A-nın yerinə mənfi 1 qoyuruq. Olur mənfi 4 üstə gəlinsin 3M. Bərabər mənfi 10, 3M bərabər mənfi 6, M bərabər mənfi 2 alırıq burada. Bizdən də M-i soruşuq, cavab oldu D variantı. 107-ci sual. 107-ci sualda A kiçikdir 0 olduqda ifadələrdən hansının mənası var deyə soruşur. İfadələrdən hansının mənası var deyə soruşursa, kökün altında mütləq müsbət bir ifadə alınmalıdır. Məsələn, C variantına baxsaq, A 0-dan kiçikdir, 9-u mənfi ədədə vuranda kök altda mənfi bir ifadə alınır və onun mənası yoxdur. C səhv, B də C ilə eynidir səhv, D variantında A kvadrat həmişə 0-dan böyükdür, qarşısında mənfi işarəsi olsa kökün altında mənfi ifadə olacaq, mənası yoxdur. Y variantında isə A kvadrat həmişə 0-dan böyük, mənfi 5-i 0-dan böyük bir ədədə vuranda alınır mənfi ifadə, kök altda mənfinin mənası yoxdur. Amma A variantında A 0-dan kiçik, yəni mənfidir. Mənfi 6-nı mənfi bir ədəddə vuranda alınır müsbət ədəd, kök altda müsbət ifadənin mənası var. Onun üçün cavab olacaq A variantı. 108-ci sual. 108-də kəsik konusunun oturacaqlarının radiuslarının fərqi doğranın yarısına bərabərdir. Əvvəlcə kəsik konusu çəkək. Böyükək və kiçiyək. Buradan belə bir xətt indirsək və sonra belə bir şey etsək əgər. Bura kiçiyək olduğu üçün burada kiçiyək və bu tərəf olacaq böyükək çıxılsın kiçiyək. Bura eldir onsuda. Sağ tərəfdə alınan üst bıçağı ayrıca qururuq. El. Biz aşağı kateti aldıq, böyük yer çıxılsın, kiçik yer. Bizə isə deyir ki, şərtdə deyir radiuslarının fərqi doğranın yarısına bərabərdir. Böyük yer çıx, kiçik yer radiusların fərqi doğranın yarısına bərabərdir. Yəni, el bölü 2-ə bərabərdir.
3 bucaqdır, hipotenuzu L, kateter L bölükü olarsa, deməli bu bucaq 30 dərəcədir. Çünki 30 dərəcədir bucağın qarşısındakı kateter hipotenuzun yarısına bərabərdir. 30-90 bu bucaqda olacaq 60 dərəcə. Bizdən də müstəvi ilə əmələ gətirdiyi bucağı soruşur. Cavab oldu 60, yəni C variantı. 109-cu sual. M-in neçə tam qiymətində kəsrinin qiyməti tam ədəddir soruşur. Sürətdən 9-u mötərizənin xaricinə atırıq. Məxrəci isə M plus 5 vurulsun M plus 2 kimi yazırıq. M plus 2-lər getdi. Cavab qaldı 9 bölünsün M plus 5. Bu kəsrin qiymətinin tam ədəd olması üçün məxrəc 9-un bölənləri olmalıdır. Mənfi və ya müsbət fərq etmir. Deməli, M plus 5 müsbət 9 olarsa 9 bölü 9 1 verir. M plus 5 müsbət 3 ola bilər. M plus 5 müsbət 1 ola bilər. M plus 5 mənfi 1 ola bilər. M plus 5 ola bilər mənfi 3 və M plus 5 mənfi 9 ola bilər. Buradan M1 bərabər mənfi 4 alırıq. Buradan M2 bərabər mənfi 2. Buradan daha doğrusu müsbət 4 alırıq. Səhv oldu. M bərabər mənfi 4. M bərabər mənfi 6. M bərabər mənfi 8. M bərabər mənfi 14 alırıq. Amma burada gördüyümüz kimi kəsrin məxrəcində M bərabər mənfi 2 olarsa, 9 bölünsün 0 alınar və 0'a bölmək olmadığı üçün M mənfi 2 ola bilməz. Onun üçün bu həlli götürmür. Cavabımız qaldı 1, 2, 3, 4, 5. Yəni toplam M'in 5 tam qiymətində bu ifadə tam ədəddir. Cavab oldu C variantı. 110-cu sual. Ən böyük tam həllini soruşur. Sol tərəfi olduğu kimi saxlayırıq. Üçün əvəzinə loqarifmə 2-dən 8 yaza bilərik. Çünki 8 2-nin kubudur. 3 arxaya gedir və yenə loqarifmə 2 əsasdan x kvadrat minus x plus 2 kiçik bərabər 3 alırıq. Əsaslar eynidir. Loqarifmaların içlərini müqayisə edirik. Olur x kvadrat çıx x plus 2 kiçik bərabər 8, x kvadrat minus x minus 6 kiçik bərabər 0, x minus 3 vurulsun x plus 2 kiçik bərabər 0 və x daxil olur mənfi 2 ilə müsbət 3 aralığına. Və eyni zamanda bu ifadənin 0-dan böyük olmasını da nəzər almalıyıq. Onu da yazıq, x kvadrat minus x plus 2 böyükdür 0. Əgər buna diskriminat tapsaq, diskriminat B-nin kvadrat çıxılsın 4 alsa, yəni 1 çıxılsın 8 bərabər mənfi 7 olar. Deməli, bu ifadə həmişə 0-dan böyükdür, onun üçün artıq buraya baxmağa ehtiyac qalmadı. Həllimizi aldıq mənfi 2 ilə 3 aralığı. Bizdən isə ən böyük həllini soruşur, ən böyük həlli olacaq 3, yəni B variantı. 111-ci sual. Tənliyə həll edin deyir, 3x-i yazırıq. Aranjmanı permütasiya kimi düşünə bilərik, çıxılsın. Permütasiya 5-dən 3 olarsa sürət də 5 faktorial, məxrəcə 5 çıxılsın 2, yəni 3 faktorial, bərabər 1. 3x minus 20 bərabər 1 və buradan x bərabər 7 alırıq, yəni B variantı. 112. Bərabər tərəfli üst bucağın sahəsini verib və tərəfini soruşur. Bərabər tərəfli üst bucağın sahəsi A kvadrat kök 3 bölünsün 4-ə bərabərdir. Və sahəni bizə verib 49 kök altda 3. Kök 3-ü də ixtisar getdi. Buradan A bərabərdir 14 alırıq. Bizdən də tərəf soruşduğu üçün cavab olur 14. Yəni D variantı. 113-cü sual. 113-cü sualda inteqral verib. Sağ tərəfdəki inteqralı ayrı-ayrı inteqrallar forması şəklində yazırıq. Olur 2-dən 5. Fx dx. Üstə gəlinsin. 2-dən 5 yenə. 1 dx. 2-dən 5 fx dx-i bizə verib 10. 2-dən 5 1-in əvəzinə yazırıq. Üstə gəlsin x 5 2. Bu da bərabərdir
10 olduğu kimi qalır. Üstəgəlsin, x-in yerinə 5 qoyuruq. 5 və x-in yerinə 2 qoyub aldığımız ifadədən çıxırıq. Yəni 5 çıxılsın 2. Bu da bərabər olur 13-ə. Cavab oldu A variantı. 114. A-nın hansı qiymətində düz xəttin tənliyə qrafiki ordinat oxunu kəsmir? Əgər ordinat oxu bu xəttdir, bu xətti kəsmirsə, deməli ordinat oxuna paraleldir. Məsələn, bu xətt, bu xətt və yaxud bu xətt. Deməli, x bərabərdir. Məsələn, 3 düz xətti və yaxud x bərabər 5 düz xətti. Yəni, y 0 olmalıdır hər ehtimalda. Burada y 0-a çevirən A-nın yerinə 0 qoysaq, x bərabərdir. Daha doğrusu, A-nın yerinə 0 qoysaq, x üstə gəlsin, A vurulsun. Y bərabər 5. A-nın yerinə 0 olanda x üstə gəlinsin, 0 vurulsun, y bərabər 5 alırıq. 0 y-a vuranda 0-a çevrilir və x bərabər 5 düz xətti alırıq. Deməli, A 0 olanda tənliyin qrafik ordinat oxunu kəsmir. B variantı. 115-ci sual. 115-ci sualda limitini tapmağımızı istəyir. Sürətdən 3x-i mötərizənin xaricinə atırıq. Məxrəci x plus 2 vurulsun. A kub plus B kubun düsturuna görə açırıq. X kvadrat plus 2x plus 4. Burada minus olur. X plus 2 hər iki tərəfdən ixtisar gedir. Sonra qalan ifadə x-in yerinə mənfi 2 qoyub hesablayırıq. Yəni olur mənfi 6 sürətdə. Məxrəcdə isə 4 üstə gəlsin 4 üstə gəlsin 4. Cavab olur mənfi 6 böl 12. Bu da bizə verəcək mənfi 2-də 1. Yəni A variantı. 116-cı sual. Müstəvidən 6 kök altında 2 məsafədə yerləşən. Əvvəlcə müstəvini quraq. Müstəvidən 6 kök altında 2 santimetr məsafədə. Yəni bu məsafə 6 kök 2-dir. Müstəvi ilə 45 dərəcə bucaq əmələ gətirən 2 mail çəkilib. Maillərdən biri bu olsun. Biri də olsun bu. Bura 90 dərəcədir. Bura da 90 dərəcədir. Bura 6 kök 2 verilib. Bura 45 dərəcədirsə, bura da 6 kök 2 olacaq. Bura 45 dərəcə olduğu üçün bura da 6 kök 2. Və bu ikisi arasındakı bucağı bizə verib 60 dərəcə. Birləşdiririk. 60 dərəcədir və bu iki yan tərəf bir-birinə bərabərdir. Deməli, bərabər tərəfli üst bucaqdır. Bura da 60 dərəcə, bura da 60 dərəcə. Bərabər tərəfli üst bucaqda bütün tərəflər bərabər olduğu üçün aşağı tərəfdə olacaq 6 kök 2. Bizdən də oturacaqlar arasındakı məsafəni, yəni bu xətti soruşur. Cavab oldu 6 kök 2, Y variantı. 117-ci sual. 117-ci sualda tənliyini həll etməyimizi istəyir. Cosinus x olduğu kimi qalır. Sinus 2x-in əvəzinə 2 sinus x cosinus x yazırıq. Və cosinus kubu x-i atırıq sol tərəfə. Bərabər 0. Hər tərəfdən cosinus x-i mötərizənin xaricinə çıxartsaq, qalır 1 üstə gəlinsin 2 sinus x, çıxılsın cosinus kvadrat x, bərabər 0. Cosinus x yenə olduğu kimi qalır. 1 üstə gəlinsin 2 sinus x, cosinus kvadrat x-in əvəzinə 1 çıxılsın 2 sinus kvadrat, 1 çıxılsın sinus kvadrat x yaza bilərik. Çünki sinus kvadrat x üstə gəlinsin cosinus kvadrat x bərabər 1. Buradan da cosinus kvadrat x 1 çıxılsın sinus kvadrat x-ə bərabərdir. Çıxılsın 1 üstə gəlinsin sinus kvadrat x bərabər 0. Cosinus x olduğu kimi qalır. Birlər getdi. İçəridə qalır sinus kvadrat x üstə gəlinsin 2 sinus x. Vuruqların hər birini ayrı-ayrı 0-a bərabər edirik. Yəni bir dəfə olur cosinus x bərabər 0. X bərabərdir pi böl 2 üstə gəlinsin pi k. Və sağ tərəfdəki vuruğu 0-a bərabər edirik. Olur sinus kvadrat x üstə gəl 2 sinus x bərabər 0. Sinus x-i mötərizənin xaricinə atırıq. Sinus x plus 2 həmişə 0-dan böyükdür. Onun üçün sol tərəfi 0-a bərabər edirik. Yəni sinus x bərabər 0. Buradan da x bərabər 0 üstə gəlsin pi k alırıq.
Ve sonda bu iki kıymetin ekobunu götürürük. Bunların ekobu ise pk bölünsün 2 olur. 90'ın misilleri yani. Cevabımız oldu Y variantı. Keçdi 118'in sualı. 118'in sualda Z kompleksini soruşur. Vuruq vuruq hasil. Z'i tapmaq için hasili deyicə ikinci vuruqa bölürük. Yəni 7 minus i bölünsün 3 plus i. Hər tərəfi 3 minus i'ya vurub bölsək. Məxrəci alınacaq 3'ün kvadratı, yəni 9 minus i kvadrat. Sürətli isə alınacaq 21. Çıxılsın 10 i. Üstə gəlinsin i kvadrat. İ kvadratın yerine mənfi 1 koyduqda sürətdə alınır 20 minus 10 i. Məxrəci de i kvadratın yerine mənfi 1 koyduqda 10 alınır. Və cavabımız olur 2 minus i. Yəni y variantı. 119-cu sual. 119'da bize bir çevrə verilib. BC verilib 18 santı, 9, 9. Bucaq ABC verilib 60 dərəcə. Bildiyimiz kimi, diametrə söykənən daxili çəkilmiş bucaq 90 dərəcəyə bərabərdir. Bura olacaq 30 dərəcə. Bizdən isə AB'nin uzunluğunu soruşur. Və 30 dərəcəli bucağın qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Yəni 9'a bərabərdir. Cavab oldu D variantı. 120-ci sual. Həm 35'e, həm 28'e bölüldə qalıqda 4 alınan ən kiçik çox rəqəmli natural ədədi tapın deyib. Bunun için 35 ile 28'e ekob tapırıq. Ekobun tapılma qaydası böyük ədədi götürürük, yəni 35 və oxşar olanları islah edirik. Qalanlara vururuq, yəni 35 vurulsun 4. Bu da bizə verəcək 140. Ekobu 140 oldu. Əgər hər ikisindən böləndə qalıqda 4 alınırsa, 140-ın üstünə 4 gəlirik. 140 plus 4. Cavabımız da olur 144. Yəni C variantı. 121-ci sual. 121-ci sualda ifadənin qiymətini soruşur. Sürət olduğu kimi qalır. Sürətdə 5 ilə 7-nin yerini dəyişə bilərik. Yazırıq 5 üstü loqarifmə əsasından 7. Məxrəcdə isə 5 üstü A çıxılsın B kimi düşünsək, bizə verir 5 üstü A bölünsün 5 üstü B. Yəni 5 üstü loqarifmə 3 əsasından 7 bölünsün 5 üstü 2, yəni 25. Bunlar ixtisar gedir, cavab da alınır. 1 bölünsün 25-də 1, bu da bizə verəcək 25. 122-ci sual. M-in hansı ən böyük tam qiymətində bərabərsizlik bütün x-lar üçün ödənir deyə soruşur. Əvvəlcə 1-i atırıq sol tərəfə, sonra isə ortaq mərkəzə gətiririk. Olur x kvadrat minus 2x kvadrat. Birbaşa yazıram. Üstə gəlsin mx minus, daha doğrusu plus 2x. Çıxılsın 1, çıxılsın 3. Mərkəz olduğu kimi qalır. Kiçikdir 0-dan. Mərkəzə diskriminat tapsaq, mərkəzin diskriminatı olur. B-nin kvadratı, yəni 4 çıxılsın. 4 vurulsun 2, 8 vurulsun 24, bizə verir mənfi 20. Əgər A 0-dan böyük, D 0-dan kiçik olarsa, bu ifadə həmişə 0-dan böyük olar. Əgər məxrəc həmişə 0-dan böyükdürsə, kəskin mənfi olması üçün gərək sürət 0-dan kiçik olsun. Yəni, mənfi x kvadrat üstə gəlinsin, m plus 2 vurulsun x, çıxılsın 4, həmişə 0-dan kiçik olmalıdır. Hər tərəfi mənfi 1-ə vursaq, x kvadrat minus m plus 2 vurulsun x. Üstə gəlinsin 4, böyükdür 0 alırıq. Və bunun x-in bütün qiymətlərində 0-dan böyük olması üçün diskriminat kiçikdir 0 olmalıdır. Eyni bu şərt ödəyir. A 0-dan böyük, diskriminat 0-dan kiçik olarsa ifadə həmişə 0-dan böyük olur. Diskriminatın əvəzinə b kvadrat, yəni m kvadrat plus 4m plus 4, çıxılsın 4 alsa, yəni 16. Kiçikdir 0-dan. Bizə verəcək m kvadrat plus 4m minus 12 kiçikdir 0-dan. M plus 6 vurulsun
m-2 kiçik 0 və cavabımız da olacaq mənfi 2 ilə, mənfi 6 ilə müsbət 2 aralığı. M daxildir. Mənfi 6, müsbət 2 aralığına. Bizdən M-in hansı ən böyük tam qiymətini soruşur? 2 ola bilməz. Ən böyük tam qiymət də olacaq 1. 123-cü sual. A bucağının tən böləni deyir. Deməli, A bucağının tən böləni K nöqtəsində kəsir BC tərəfinə. A bucağını 30 dərəcə verib və AKCD trapesiyasının orta xətti bizə verilib 13. KC-ni bizə verib 6. KC 6-sı deməli bu aşağı tərəf 20 olmalıdır ki, orta xəttin uzunluğu 13 olsun. 20-nin 6-nı toplayanda 26, 2-yə böləndə 13 verir. Deməli 20 bura 6 olarsa bu tərəf olacaq 14. Bu bucaq alfa, bu bucaq alfa çünki tən böləndir. Və bu bucaqla bu bucaq qarşılıqlı çarpaz olduğu üçün bu bucaq da alfa olacaq. Çünki çarpaz bucaqlar bir-birinə bərabərdir. Burada 14 olacaq. Trapesiyanı yenidən çəkək. Burada oldu 14. Bu bucaq 30 dərəcə. Hündürlüyü çəkdim. Hündürlüyü 30 dərəcə bucağın qarşısındakı kateti. Yəni hündürlüyü bərabərdir hipotenuzun yarısına. Yəni 7-yə. Bizdən də paralelogramın sahəsini soruşur. S bərabərdir. A vurulsun haşa, yəni 7 vurulsun, 20. Bu da edir ki, 140. Cavabımız oldu 140. 124-cü sual. 124-cü sualda uyğunluğu müəyyən edir. İlk funksiyanın böhran nöqtəsini tapmaq üçün onun törəməsini sıfıra bərabər edirik. Eləcə, x² plus 3x plus 2-nin törəməsi bizə verəcək. 1 bölünsün x² plus 3x plus 2 vurulsun ln 10. Logaritma 10 əsasdan olduğu üçün ln 10 yazırıq. Və vurulsun mötərizənin içərisindəkinin törəməsi, yəni 2x plus 3-ün törəməsi. Daha doğrusu, bunun törəməsi bizə verir 2x plus 3-ü. Bərabər edirik 0-a, məxrət 0 ola bilməz, onun üçün sürəti bərabər 0 götürürük. 2x plus 3 bərabər 0 yazdıqda x bərabər mənfi 1.5 alırıq. Amma mənfi 1.5-i logaritmanın içərisində yerində qoyanda cavab mənfi alınır. Logaritmanın içərisində çox mənfi ola bilməz deyə bir mənfi 1.5-i böhran nöqtəsi kimi götürmürük. Bundan sonra isə bu funksiyanın təyin oblastına baxaq. Təyin oblastı x-in aldığı qiymətlərdir. Bildiyimiz kimi logaritmada içəri isə həmişə 0-dan böyük olmalıdır. X plus 2 vurulsun, x plus 1 böyükdür 0. Burada x daxil olur. Mənfi sonsuzluqdan mənfi 2-yə birləşmə mənfi 1-dən müsbət sonsuzluğa. Yəni, B variantı birinciyə uyğun gəlir. 1-B. İkinciyə baxası olsaq, ikincidə törəmə tapmağa ehtiyacı yoxdur. Böhran nöqtəsini soruşursa, modulun 0-a bərabər olduğu qiyməti götürürük. Burada x-in yerinə mənfi 4, 3 olduqda modulun içərisi 0-a bərabər olur. Yəni cavab ikinci olacaq A variantı. Və qrafikini qursaq ikincinin. Mənfi 4, 3 də 0-a bərabər olur. Mənfi 4, 3-dən qabaq isə belə və belə bir qrafik olur. Gördüyümüz kimi mənfi 4, 3-ə qədər funksiya artıb, mənfi 4, 3-dən sonra isə azalıb. D variantında mənfi sonsuzluqdan mənfi 4, 3-ə qədər artıb, mənfi 4, 3-dən müsbət sonsuzluğa isə azalıb. Yəni D variantı ikinci uyğundur. Üçüncüyə, yəni 7 üstü x-ə baxırıq. 7 üstü x-in törəməsi bizə verəcək 7 üstü x vurulsun ln 7. Gördüyümüz kimi x-in yerinə istənilən ədədi qoyduqda törəmənin qiyməti 0-dan böyük olur. Yəni böyük 0. Əgər törəmə həmişə 0-dan böyükdürsə, deməli funksiya həmişə artandır. Yəni üçüncüyə gələcək C variantı. Əgər törəmə 0-dan kiçik olarsa, funksiya həmişə azalan olur. 125-ci suala baxırıq. Kifayət sualda əslində düzgün 5 bucaqlının daxili bucaqlarının cəmi 540 dərəcədir. N minus 3 vurulsun, 180 düsturunu hesablayırıq. Yəni, birinciyə gedir B. İkincidə düzgün 6 bucaqlının daxili bucaqlarının cəmi olacaq 720 dərəcə, yəni D. 7 bucaqlı da isə 900 dərəcə olacaq, yəni A.
Y variantını deyib xarici bıçağı daxili bıçağından 2 dəfə böyükdür. Düzgün 6 bıçaqlı da xarici bıçaq 60 dərəcəyə bərabərdir, daxili bıçaq isə 120 dərəcəyə. Yəni xarici bıçaq daxili bıçaqdan 2 dəfə kiçikdir. Deməli ikinciyə gələcək Y. Cavab oldu 1B, 2DY, 3A. Beləliklə 2011-ci il ikinci qrup variantlarının sualları da bitdi. İnşallah yeni videoya görüşəndə sağ olun.